Salam dəyərli kanal izləyiciləri, hörmətli valideynlər, əziz üçüncülər. 3-cü Üçüncü sinif riyaziyyat dərsiindən izahlara davam edirik. Mövzumuz səhifə 61-də məsələlərin həlli. Məsələləri həll edərkən nələrə diqqət etməliyik? Bunu yadda saxlayaq. 1-ci növbədə məsələni oxuyub anlamağımız lazımdır. Yəni başa düşməliyik ki, Məsələnin şərtində nə deyilir? Ümmetdə şagirdlərin və ümmetdə müəllimlərin bir çoxunun ən yanlış cəhəti budur ki, məsələnin şərtində onların diqqətini önəmli olaraq yazılmış ədədlər, kəmiyyətlər cəlb etmiş olur. Bu kəmiyyətlərin cəlb etməsi düzdür. Kəmiyyət lazımdır. Kəmiyyəti bilmək nədən söz getmiş olur? Amma şərti anladıqdan sonra, yəni şərtin bir parçasıdır kəmiyyət. Mən şərti anlamasan, burada 20 var, burada 15 var. Ay mən bunu toplayaram, ay çıxaram deyə düşüncəylə biz məsələ həll etmirik. Məsələni oxuyuruq, görə bizə nə deyir burada? Bizdən nə soruşur? Nələri burada anladıq? Nə bizə Məlumdur, nə bizə məlumdur. Yəni bizə məlum olub olmayanlara görə plan qururuq. Plan quruq ki, məndən nə soruşur bu? Soruşduğu nədir? Və bu soruşduğuna görə mən məlum olanları və məlum olmayanları bir yerə yığıram, cəmləyirəm və bir planımı qurduqdan sonra başlayıram onu həll etməyə. Keçək tapşırıqlara. Bir də sizdən bir istəyim var ki, hətta izlədisə təkcə bircə bəyən düyməsini basmağınız yetərlidir. Kanala abunə olmağınız da şərt de, əlbəttə olsanız daha da yaxşı olacaq. Düzdür, izləyən hər 100 nəfərdən 80-i kanalıma abunə olmayanlardır. Ümid edirəm ki, onlar da bir gün abunə olacaqlar. Amma heç olmasa bəyən düyməsini basmaqla qarşılıq vermiş olarsınız ki, buna görə də hər birinizə öncədən təşəkkürümü bildirirəm. Bir də bir məlumatı nəzərinizə çatdırım ki, onlayn hazırlıq qruplarımız siniflər üzrə var. Siz artıq 3-cü sinifi bitirmək üzrəsiz. Yay hazırlıq qrupları olacaq 3-cü siniflər üçün. Nədən ibarəti? 4-cü sinifə hazırlıq məqsədi. 4-cü sinifdə də, yəni belədək də hazırlıq qruplarımız olacaq, bunlarla da davam etmiş olarım. Ümid eləyirəm ki, yəni hazırlıq qruplarımıza qoşulsanız da, qoşulmasanız da bizi izləməyə davam edəcəksiniz sizin üçün ən gözəl şəkildə izahlar hazırlamağa çalışarıq. İzahlarımızda nələr yer alacaq, bu vaxtda da məlumat verim ki, 3-cü sinifi artıq bitirisiz, 4-cü sinifdə 4-cü sinif dərslik, həm Azərbaycan dili dərsliyi olacaq, həm riyaziyyat dərsliyi olacaq. Bunu biləsiniz. Riyaziyyat dərsliyindən vəsaitlər hansıları olacaq? Deməli, Namazovun çalışmalar və qiymətləndirmə testləri. Riyaziyyat iş dəftəri İzə nəşriyyatının çalışmalar, riyaziyyat eləbiçi vəsaiti, bir də məntiq vəsaiti. Bunların hər birini sizin üçün hazırlayırıq. İnşallah 4-cü sinifdə, siz 4-cü sinifdə oxuyanda hazır şəkildə burdakı video izahlardan yararlana bilərsiniz. Sizin üçün təkcə bunu istəyirəm ki, qarşı olaraq kanala abunə olmağınız və videoları bəyənməyiniz, ətrafınızla paylaşın. Daha çox baxış olarsa, əlbəttə ki, mən də bunların hər birini qarşımda qoyduğum planları yerinə yetirmiş oğuram. İndi keçirik tapşırığa. Birdə yazır ki, qələm qutusunun uzunluğu 20 santimetrdir. Qələm qələmi bu qutuya qoyanda 15 millimetr yer artıq qalır. Qələmin uzunluğu neçə millimetrdir? tənlik qurmaqla məsələni deyir, həll edin. Tənlik nədir? Məhzulu olan bərabərlikdir. Bizdən soruşulan nədir burda? Biz qələmin uzunluğunu tapmalıyıq. Deməli, bizim üçün məhzul olan qələmin uzunluğudur. Anladıq ki, qələmi qutuya qoyacaqlar. Bu qutunun uzunluğunu bilirik, 20 santimetrdir. Qələm qutuya daxil olduqdan sonra, elə bir ki bu qutudur. Bunun uzunluğu 20 santimetrdir. Qələmi qutuya daxil etdikdən sonra yuxarıda bir boşluq var. Bu boşluq nə qədərdir? Bunu da deyir ki 15 mm-dir. İndi mən biraz çox qələm ə, çox uzun çəkdim. Tamam, deyək ki qələmi qutuya qoyduq, bu qələmdir. Yuxarıda 15 mm boşluq yarandı. Qələmin uzunluğu ilə bu boşluğun cəmi nəyə bərabərdir? 20 sm-ə bərabərdir. Qələmin uzunluğu isə bizə məlum deyil. Məlumdursa, məçul olaraq Hər hansı biri hərfi götürürük deyək x götürürük. Deməli qələmin uzunluğu oldu x. Qələm oldu x. Üstünə də nə gəlir? 15 mm gəlmiş olsaq, yəni o boşluğu da üstünə gəlmiş olsaq 15 mm bərabər olacaq qutunun uzunluğuna tamamına. Bu da idi 20 sm bu 20 santimetri biz millimetrə çevirmiş olsaq, bilirik ki, hər santimetr 10 millimetrə bərabərdir. Bu deyəcək 200 millimetr. Gəlin burada 20 santimetri də çevirək. Bu deyəcək 200 millimetr olmuş olsun. Fərq etməz. 2 dəfə bərabərlik yazmırıq. Bir dəfə də yaza bilərsən. Mən 2 dəfə yazdım ki, burdakı ya yəni, bunların hər biri bir-birinə bərabərdir. Bunu yaddan çıxartmayaq. Yəni bu cür də yaza bilərsiniz birbaşa, yəni çevirib də Yəni, ən gözəli nə olacaq? Siz çevirəsiz. Yəni sizin üçün qaranlıq olmasın deyə yazasınız ki, x + 15 mm bərabərdir nə? 200 mm-ə. Yəni santimetri çevirdik burda. Burdan da məçul toplananı tapmaq üçün nə edirik? Cəmdən məlum toplananı çıxırıq. Bu millimetrləri yazmasa olar mı, müəllim? Bəli. Bu, millimetrləri də yazmasanız olacaq. Yəni yazsanız da olacaq qaratı. Yəni birisi üçün millimetrdir. X + 15 = 200. Buradan da x məhsul toplamı tapmaq üçün cəmdən, yəni 200-dən çıxarıq 15-i. Məlum toplamlanı x də bərabərdir 200-dən 15 çıxanda necə 185 nə millimetr. Bizdən soruşur ki, neçə millimetrdir? Biz də dedik ki, 185 millimetr qələmin uzunluğu. bəqədər. Davam edirik, növbəti tapşırıqla. 2-də nə yazır? Yazır ki, bacısı Samirdən 15 sm hündürdür. Aylurun boyu Samirin bacısından, bacısından 1/5 metr qısadır. Aylurun boyu neçə santimetrdir? Biz Samiri görürük, burada şəkildə Samirdir bu. Samirin boyu burada göstərilib, bax açıb ki bunu həranı göstərir bu. Yəni nə qədərdir? Baxırıq ki 110 smlərdə beydi. 10 20 30 110 sm-i keçib. Burada görürük ki 110 sm-dən sonra nə gəlir? 111, 112, 113 sm-də dayanıb, düzdürmü? Deməli Samir'in boyu yazırıq Samir 2 nöqtə qoyuruq 113 smdir. Samir'in boyunun 113 sm olduğunu bildik. Bacası Samirdən 15 santimetr hündürdü. Deməli mən nəyi tapmalıyam burada? Bacanın hündürlüyünü tapmalıyam, bir də kimin? Aynurun hündürlüyünü, çünki Aynurun boyu da bizdən soruş, bizə Aynurun boyu soruş, Aynur. Aynur. İndi bu birinci növbədə tapmalı olduğum nə olacaq? Bacanın hündürü, çünki bacanın biləndən sonra Bundan sonra mən Aynurun hündürlüyünü tanıtıyorum ki, ki, Aynurun boyu Samirin bacısından 5'te 1 metre kısadı. Aha, Demek mən bacının, Samirin bacısının boyunu tapmalıyam. Birinci oldu, burada yazıram, Samirin bacısının boyu nə qədədir? 15 santimetre Samir bacısı Samirden hündürdü. Yani ki, 113'ün üzerine santimetre yazabilirsiniz, yazmaya da. Gələcük <coughs> Bir dəqiqə üzürüm. səsində olan problem ə, üzündən üzr istəyirəm. 113-ün üzərinə 15 santimetr də gəlsəm, çünki 15 santimetr hündürdü. Buta bərabərdir 128 santimetr etmiş olacaq. Deməli, bacısı oldu nə? 128 santimetr. Bu suala cavabı tapdıq. İndi gəlik ayna rumboyuna. Ayna rumboyu haqqında deyir ki, bacısının, deməli, Aynurun boyu Samirin başından 1/5 metr qısadır. İkinci 1/5 metrin nə qədərdir bunu tapaqım. Yazaram 1/5 metr bərabərdir 1 metr neçə sanburda santimetrdirs? 1 metr neçə santimetrdir? 100 santimetr. 100-ün 1/5 hissəsi nə qədərdir? 5-ə bölüb 1-ə vurmuş oluruq. Bu da bərabərdir 20 santimetr etmiş olur. Deməli 20 santimetr qısadır. Ona görə də biz Ailə rumboyunu tapmaq üçün 128 Samirin bacısının boyundan çıxarıq 20 sm. Bu da bərabərdir 108 sm etmiş olur. Deməli ailə rumboyu 108 smdir. Bu qədər. Bu da bizim məsələmizin şərtinə görə həlli. Bonusiləc davam edəcək növbəti tapşırıqla. Növbəti tapşırıq üstə yazılır. Qələmi. Lalə hər birinin uzunluğu 4 santimetr olan çöplərdən iki fiqur düzəltdi. Bu fiqurların perimetrləri 56 santimetrdir. Lalə şəklindəki fiqurlardan hansılarını düzəldib? İcəncə bilməliyik ki, Lalənin düzəltdiyi fiqurda neçə dənə çöp var? Necə taparıq bunu? Bir dənə çöp 4 santimetrdir. Yəni bu çöplər birləşib-birləşib nə yaradı? Bir fiqur yaradı və bu fiqurun ümmi uzunluğu, yəni o çöplərin cəmi uzunluğu 56-dır. Mən 56 santimetri 4-ə bölsəm, taparam ki, fiqurda neçə dənə çöp istifadə olunub. Buna görə də 56-nı, yəni birinci sualım olar ki, Lalə düzəltdiyi fiqurda neçə çöp istifadə etmişdir? Bunu tapırıq. 56-nı, eşfaya yazım ki, şərt yaza bilərsən. 56-nı bölərəm 4-ə. Bu da bərabərdir nə sayı yecək? 10 4.70 olacaq. Deməli 14 çöp istifadə etmişdir. Hansında 14 çöp varsa, deməli o. Birinciyə baxırıq. Eni uzun 1 2 3, 3 dərə. 3. Bursax 1 2 3 4. 3 * 4 neçə edir? 7. 7-ni 2-yə vuranda 14. Deməli birinci düzəltdiyim budur. Say-says bir bir də say-says bu da 14 dənə çöpbü. Burda baxırıq ki 1 2 3 qarşı tərəfdə də 3 6. Burda neçədə nədir? 4 10 11 12 13 14 15 16. Burda 16. Deməli bu deyil üstündən xətt çəkirik 2 dənə üzər. Zaten bu da olmaqaldı 14. Baxırıq 1 2 3, burada da 1 2 3 4. 3-ü ilə 4-ü toplayıb 2-yə vursaq 14. Burada da 14 dənə var. Deməli hansıları düzəltdiyini tapmış olduq. Lalə şəkildəki fiqurlardan hansıları düzəltdi? 1-ci və 3-cünü. Düzdür, nömrələməyib burada. Hansıları düzəltdiyini tapmış olduq. Növbəti tapşırığa keçək. Görə növbəti tapşırıqda nə yazır? Yazır ki, yük vaqonuna uzunluqları bərabər olan 3 maşın şəkildəşi kimi yükləndi. Görür şəkil. İki maşın arasında məsafə 2 metr 50 santimetrdir. Hər maşının uzunluğu nə qədərdir? Biz bilirik ki ümmi uzunluq 14 metrdir. Bu 14 metrdən 2 metr 50 santimetr və 2 metr 50 santimetr maşınlara aidd deyil. Yəni biz ümmi uzunluqdan bu aralığı çıxmış olsaq, yəni maşınların tutduğu ərazi yox, digər ərazi. Bunlar arasında qalan ərazinin uzunluğu çıxsaq, ərazidir. Uzunluğu çıxsaq, nə olacaq? Maşınların tutduğu uzunluğu tapmış olarıq. Yəni maşın, hər maşın nə qədər olduğunda buna görə tapa bilər. Məsələn, 3 maşın nə qədər uzunluğu təşkil edir? Bölərik 3-ə taparıq ki, nə qədər. Ona görə də ilk öncə tapırıq ki, maşınlar Yəni maşın bu aralıqların cəmi nə qədərdir? Birinci cəmini ayrıca hesablayaq. 2 metr 50 santimetr + 2 metr 50 santimetr. Bax mən şərt bir çoxunuz yaz deyirsiniz ki, bəli siz şərt qoymursunuz məsələ. Mən şərti burada yazmıram. Sadəcə şərti şifa edirəm. Nəyi tapdığımı deyirəm. Deyirəm ki, maşınlar arasındakı məsafələrin cəmi nə qədərdir? Mən bunların cəmini tapıram bərabərdir. 2 metr + 2 metr eləcə nə? 4 metr. 50 santimetr + 50 santimetr 100 sant. O da 1 metr elədi nə qədə? 5 metr. Tapdım ki, maşınlar arasındakı məsafənin cəmi nə qədədir? 5 metrdir. Aralıqların cəmi də belə də yaza bilərsiz. Aralıqların cəmi nə qədərdir? Qısaca 5 metr. İndi tapırıq ki, maşınların tutduğu uzunluq Gəlin yəni, bayaqda başqa bir şəkildə də edərik. Üç maşının uzunluğu nə qədərdir? Üç maşının uzunluğu nə qədərdir? Növbəti sual. 14 metr cəmdən çıxsaq o aralıqların cəmi 5 metri taparıq ki 9 metr olmuş olacaq. Üç maşının uzunluğu 9 metrdir. Daha sonra da nə edirik? Bir maşının uzunluğunu tapırıq, yəni hər maşının uzunluğunu tapırıq. Bunu yaza bilərsiz burada sonuncu cümlələri. 9 metri bölərik 3-ə. Bu da bərabərdir 1 maşın 3 metr uzunluqda olmuş olacaq. Növbəti 5 nömrəli məsələyə baxırıq. Yazır ki, Samir vərəqdə yaşadığı mənzilin planını çəkdi. Tamam. Dəhlizin perimetri nə qədərdir? Mənzilin perimetri nə qədərdir? Dəhlizin sahəsi nə qədərdir? Mənzilin ümumi sahəsi nə qədərdir? Plana baxırıq. Burada yazılıb ki, 1 tam 1 kvadratmetrdir. 1 kvadratmetr nədir? Yəni tərəfi 1 metr olan kvadrat. Yəni bir damanın bir tərəfi 1 metrdir. Burada 1 metrdir, burada hər bir tərəfi 1 metrdir. Tamam. Bizdən nə soruşur? Dəhlizin perimetri nə qədərdir? Perimetrin tapmaq üçün nəyinə məliyəm? Dəhlizin enini bilməliyəm, uzunluğunu bilməliyəm. Yəni bunları hesablamalıyam ki, nə qədər olmuş olacaq. İkinci bu başdan Enə baxırıq ki, 3 dənə damadı. Hər bir damonun təhvi 1 metrdir. Yəni bu nə qədər olacaq? 3 metr. Bura 3 yazırıq. Aşağı tərəfə baxırıq. Neçədənə var burada? 1 2 3 4 5 6 7 8 9 10 11. Burada da oldu 11. Bir dəfə 1 2 3 4 5 6 7 8 9 10 11 düzdür. Enə baxıq, yuxarı gedirik. 1 2 3 4. Burada da nə qədər? 4 metrdir. Burada 1 2 3, burada 4 metrdir. Bura 1 metrdir burada da, deməli 4 11-dən 7 olacaq. Bu qədər. Perimetrin hesablamalıyıq. Bəli, perimetrin hesablayırıq. Perimetri nədir? Tərəflərin cəmidir. O səbəbdən də nəyinəmiş oluruq? Aşdırıq hesablamağa. E, 3-dən başlayaq. 3 yazmışdıq, sonra 11, sonra 4, sonra bir də 4, bir də üstəgəl 1, bir də üstəgəl 7 bərabərdir. 3 1 14 18 22 23 30. Perimetri oldu, dəhlizin perimetri oldu, nə? 30 metrdən, özü 30 metr. Mənzilin perimetri nə qədərdir? Mənzil tamamını istəyir bizdən. Yəni ki, mənzilə baxırıq ki, başdan başlayaq. 1 2 3 4 5 6 7 8 9 10 11. 11 dama zətn buradan hesablayırsız. 11 dama. Burdan da 1 2 3 4 5 6 7 8 9 10 11. Bu da 11. Deməli kvadrat şəkillidir. Kvadratın perimetrini necə tapırdıq? Perimetrin tapmaq üçün tərəfini 4-ə vur. 11-i vurarıq 4-ə. Bu da bərabər deyicək 44 metr etmiş olacaq. Bu da oldu 44 metr. Daha sonra Dəhlizin sahəsi nə qədərdir? Sahəni. Sahəni tapmaq üçün biz sayasa-sayada tapa bilərik. Amma mən bunu burdan ayırıram 2 dənə düzbucaqlıq, daha doğrusu düzb 1 kvadrat, 1 düzbucaqlıq. Kvadrat 4'dür. Deməli tərəfi 4'dür. 4-ü vururam 4-ə. Üstə gəl. Bu 3'dür, bu da 7-dir. 3-ü də vururam 7-yə. Bərabər. 4-ü 4-ə vuranda 16, üstə gəl 3-ü 7-yə vuranda 21. -dür. Cəmi nə qədər olmuş oldu? 37. -dür olmaz axı biraz çox olmalı idi. Yəni də bir dəqiqə gözləyin. 21 4 4, 4. hesablayaqmı? 11 3 30, bəli 37 düzdür. Bu da oldu nə? 37 kvadrat metr. Yəni içindəsiz bir-bir hes hesablasanız eyni olacaq. Mən bunu düzbucaqlı ayırıram, eni və uzunluğunu. Yəni biz keçə ə, keçən dərslərdə sahənin tapılması qaydası haqqında danışmışdıq. Deməli dəhlizin sahəsi oldu nə qədə? 37 kvadrat metr. Daha sonra baxırıq ki, mənzilin ümmi sahəsi nə qədərdir? Mənzilin ümmi sahəsini tapmaq üçün kvadrat şəkilli olduğuna görə 11-i vurarıq 11-ə. Bu da bərabərdir 121 kvadrat metr etmiş olacaq. Sayarsız istəsiz 1-bir bu da oldu nə? 121 kvadrat metr. Növbəti tapşırığa baxırıq. 6-da yazır ki, Elxan dəftərdə sahəsi 36 kvadrat santimetr olan şəkildəki düzbucaqları çəkdi. Bu düzbucaqlardan hansının perimetri ən böyükdür? Həmin fiqurların perimetrləri nə qədərdir? Əgər sahəsi 36-dırsa, biz bunların tərəfin bir tərəf məlum, digər tərəfi tapa bilərik. Necə tapırdıq? Sahəni məlum tərəfə bölmək ilə. O zaman birinci yaşıl düzbucaqlı şəkildə olan sah ə, sahəni 2-yə bölərik, yəni tərəfi 2-dir. 36-nı bölərik 2-yə. Uzunluğu nə qəd olacaq? 18. Deməli bunun uzunluğu 18-dir. Perimetrin taparıq. Altına yazırıq. 2 eni + uzunluq 18 vurulsun 2. Bu deyəcək 20 vurulsun 2 = 40. Bu oldu nə? 40. Altına 40 yazaq. Növbətinə baxırıq. Bu düzbucağın hansının perimetri ən böyükdür? Həmin fiqurun perimetri nə qədərdir? Mən bunları, yəni perimetrlərin bilməliyəm ki, həmin e, fiqurun perimetri nə qədər olduğunu da zətn biləcəm, cavabı da yazaram. Daha sonra baxıram ki, əslində tapmadan da deyə bilərəm hansının perimetri ən böyük olacaq. E, yəni bunu tapmaq üçün bir şey deyim ki ədədlər bir-birinə uzaq, yəni belə toplananlar bir-birinə uzaqlaşdıqca onların cəmi böyüyür. Yəni burada 18 ilə 2 arasında böyük fərq var. Yəni bir-birinə daha uzaq ədədlərdir. Digərləri getdikcə yaxınlaşır. Yəni burada 2-dir, bu 3 olduqca, bir tərəfi 3 olduqca daha da yaxınlaşacaq. Yaxınlaşdıqca onların cəmi kiçilir. Amma hasillərində isə belə deyək də fərq olmuş olur. Bu ədədlər yaxınlaşdıqca hasiləri böyükçə o da başqa bir mövzudur. Yəni mən hesablamadan belə deyə bilərəm ki, burada ən böyük perimeter yaşıl düzbucaqlı olacaq. Gəlin yoxlayaq, görək doğrudur danmı belədir. 36-nı bölərəm növbəti, bax başqa rəngdə yazıram. Bunun rəngini də hətta elə hansı rəngdə yazdığımızı yazsaydıq daha yaxşı olardı, eyb yoxdur da yazmışıq. Başqa rəngdə yazaq bunun yaşını rəngdə yazaq. 36-nı bölərəm 3-ə. Bərabərində nə çıxıb? 12. Deməli, buğun da uzunluğu oldu 12. 12-ni 3-ü topluyaram, vuraram 2-yə. 15 vurulsun 2 bərabərdi 30. Gördünmü? Dəyişdi. 40-dan düşdü 30. Hələ getdikcə də daha da kiçiləcək. Məsələn, digərinə baxıram. Rəngin dəyişək. 36-nı bölərəm məlum tərəf 9-a, digər tərəfin 4 olduğunu tapmış olar. Deməli burada 4-dür və bunun da perimetrin tapmaq üçün 9-un üstünə 4 gələrəm vuraram 2-yə. 13-ü vursam 2-yə bərabərdir 26. 30-du -dü düşdü aşağı. 6-dır deməli mən neyniyəcəm digərini də tapmaq istəyirəmsə 36-nı bölərəm 6-ya bərabərdir nə şey eləyəcək 6. Deməli bu kvadratdır. Kvadratın da perimetrinə tapmaq üçün nə edəm? Altını vururam 4-ə bərabərdi 24. Lap kiçilmiş oldu. Tamam. Bizdən soruşduğu mən əvvəlcədən cavab vermişdim. Həmin fiqurun perimetri nə qədərdi? 40-dı, yəni 40. sq sm, e kvadrat sm-dir, santimetrdir. Və ən böyük olduğu hansı olduqda? Yaşıl olduğu, yəni yaşıl üz bucaqlı və perimetrində yazarsınız ki 40 sm. Sonuncu, yəni bu səhifənin sonundusudur. Yəqin ki, bundan sonrakı mövzu da kütülədi. Növbəti mövzuda görüşərik, inşallah. E, amma sizdən yenə də istə, e, istəyim bundan ibarətdir ki, bəyənməyi və kanala abunə olmağı unutmayın. 7 yazır ki, divarın rəylənmiş hissəsinin sahəsi nə qədərdir? Şəkli əsasən bir neçə sual tərtib edin və cavablandırın. Rəylənmiş hissəsinin sahəsi nə qədərdir? Yəni pəncərənin çıxmaq şərti ilə qalanın rəylənib. Mən necə taparam pəncərənin çıxmaq şərti ilə qalan sahə nə qədərdir? Ümumi sahədən pəncərənin sahəsini çıxmaqla. Onda mən birinci pəncərənin sahəsini tapmalıyam. Pəncərənin sahəsi nə qədərdir? Birinci sualım budur. Pəncərənin sahəsi nə qədərdir? Eni də 2-dir, uzunluğu da 2 vurulsun 2 bərabərdir 4 kvadrat metr. Ümumi sahəni tapmış olsam 4-ü vuraram 6-ya, yəni eni 4-dür, uzunluğu 6-dır. Bundan da çıxaram 4 kvadrat metri. Bu da bərabərdir. 4-ü 6-ya vuraram 24. 24-dən də 4-ü çıxsam qalacaq nə qədər? 20 kvadrat metr. Deməli rəyli şəkli əsasən bir həmin ki, ə, rəylənmiş hissənin sahəsi nə qədər olmuş oldu? 20 kvadrat metr olmuş oldu. Şəkli əsasən deyir ki, bir neçə sual tərtib edin. <coughs> Biz deyə bilərik ki, divarınsa, yəni divarın ümumi perimetri nə qədərdir? Pəncərənin perimetri nə qədərdir? Bunları da siz tapmış olarsınız. Yəni ümmi divarın perimetrin taparsınız, bir də pəncərələrin perimetri. İkisi dəndə sual bu cür. Bu qədər, növbəti dərslərdə görüşənə qədər sağ olun. Təşəkkür. <laughs>